Kreditim var. Hamısı yarım kilo olubdu. Bilmirəm nədən yandı. Nədən yandı. 600 manat kredit verirəm ayda. Nədən verəcəyim bilmirəm. Hamısı gəlinlik dükkanında toy baldarı idi. Gəlinçəni cəbir. 120 min New York ilə paltonum qışmalım yanıb. Evim yoxdur. Bura yığırdım hamısı. Deyilənə görə elə bir toqdan olub. Ziyan dəyməyinə çoxdur. 60-70-inə dəyib bəlkə də bazarın yarısı yanıbdır. Sığortanız var idi? Xeyr. 15 metr boyunda tükən hamısı kül olubdu. Necə baş verib yanıb? Vallahi nə bilim, gəldi ki, yanıb kül olubdu. İşi yox. Tükən də yanıb içindəki mallarda. Nə qədər ziyan dəyib içində? 30 minlik mal yanıbdı. Mallı zadı, texnikalı zadı 120 min. Gecə 4 radələrində baş verib. 5-də Mazayevurda mən gəldim ki, tükən təmiz yanıb. 50 kvadrat yerdir. 37 minlikdə malım yanıb. Heç də çıxarda bilmədim. Yəni Bakıya borcum var, kreditim var. Bütün nisiyə dəftərlərim hamısı burada yanıb. Bu da köhnə kolxoz bazarıdır, 81-ci ildə tikmiş mağazalardır. Araşdırma, tədqiq hesablama gedəcək, sahibkarları qəbul edəcək. Mühafizə orqanları, Cənab Batçı da gəlmişdi, qəbul elədi Batçı sahibkarları. İndi hər halda söz vermişik, nə lazımdır, köməkliyə olunacaq, bu tədqiq ki, qaçılmazdır. Sığorta necə məlim, sığorta olunur, bax bu sahibkarlar. Xeyr, xeyr. Son illərdə ticarət mərkəzlərinin bazarları sığorta eləmirlər. Onun səbəbini bilə bilmirəm, şəxsən mənim özüm dəfələrlə bu bazar haqqında müraciət eləmişəm, bütün sığorta şirkətlərinə eləmirlər. Yanğın zamanı 27 sahibkarlıq obyektinin mağazası yanıbdı. Bildirilir ki, 8 obyekt tamamilə kül olubdu. Yanğının baş vermə səbəbləri araşdırılır.